Sağ olun, Merve, vaxtınız xeyir olsun. Vaksin vurdurmuşsunuz? Hər hansı bir rəqs təsiri olub mu? Təxmini nə qədər olar vurdurduğunuz? İkisində bir ay olar. Heç bir yan təsiri olmuyor? Əvvəl vurdurmuşam. İkisində? Hə, ikisində. Bəs hansı əks təsiri olub mu? Yox, məndə olmuyor. Olmuyor. Heç bir əks təsiri olmuyor. Vurdurmuşuq. Bəli, vurdurmuşam. İki dozanda? Fevralın 19-cu, martın 19-cu maksimum vurdurmuşuq, bəli. Sonra? Bəs hər hansı bir yan təsir olub? Valla, ağrı verib azacıq, sən deyən yox. Sən deyən yox. Yaxşı yoxdur, Allah'a şükür, görsün, gəcürük. Allah'a çox şükür, gəcürük. Vaksin? Vaksin? İki dozanın ikisində? Vurdurub da ikisində mi? Hər hansı bir yan təsir olub mu? Yok. İki dozan ikisində? Xeyr, bir dozan. Bəs hər hansısa bir yan təsir olub mu? Xeyr, yox. Heç bir təsir olmuyor, yan təsir olmuyor. Nə zaman vurdurmuş təxminən? Təxminən bir 3 həftə olar, 3 həftə əvvəl. Vaksin vurdurmuşsunuz? Bəli. İki dozan ikisində? Bəli. Bəs hər hansısa bir yan təsir olub mu? Məndə yox, indi başqasını deyənmərəm. Valla bu şəxsi məsələdir. Hər kəs özü qərar verməlidir. Deyənmərəm. Hə. İki dozanda? Hə. Bəs hər hansısa bir yan təsir olub mu? Biləcə, hə, olub. Başım gicəllənib. Yəni, vaksin vurduğundan sonra olur? Hə. Xeyr. Bəs vurdurmağı düşünürsünüzmü? Mütləq lazımdır. Mən ona görə vurdurmamışam ki, məndə 21 ildir allergisi, infeksiyonu, asma bronxit var. Həkimlər dedi ki, sizə olmaz. Mənə kağız verdilər, peçət də vuruldu, işləm, yəni möhür də vurulub, kağız da var, evdədir, bunu hamı bilir. Yəni ancaq bütün ailə üzvlərim, o balacalar və o öz evlatlarımın hamısı aparıblar, birincini də, ikincini də vur. Evdə nə qədər gəlinim, qızım, oğlum var, hamısı vurulub. Bəs əks təsir göstərən olub mu? Heç bir əks təsiri yoxdur. Bu vacibdir, kampaniyadır, dövlət də bu xalq üçün çalışır ki, bunu eləsinlər. Bəzi o insanlar var ki, onu başa düşmür, nə bilir, ağızdan ağıza şayələrlər, onlar boş şeylər damız. Dövlətin dediyi qanunlara biz riayət eləməliyik. Bu bir, ikincisi də ki, bu insan orqanizmi çalışırlar da bunlar. Başqasını çalışmırlar ki. Onu gördüm, mütləq lazımdır. Mən belə başa düşürüm. Vaksin vurdurmuşsunuz? Bəli, bəli, bəli. İkisini də vurdurmuşam. Özüm köhnə səhiyyə işçiyəm, 17 il işçiyəm. Özü gözəl tədbirdir. Damata da mən müraciətim ki, hamı istifadə eləsin vaksinatını. Hər hansı bir əks təsir verinmi? Heç bir əks təsir. Əksinə gümrahlıq hiss edirəm özümdə. Yəni 63 yaşıma baxmayaraq, çox gözəl, belə qəşəng hiss edirəm özümü. İkisini də. Nə zaman? Aprelin, axırıncı aprel ayının 26-cı vurdurmuşam. Bəs hər hansı bir əks təsir göstərinmi? Bir damcı göstər, şəkərəm, nə qədər, öləcəm də. Zato bilirlər ki, hara gedib, hara gəlirəm. Bəli, vurdurmuşam. Mən Günəş Tahir Qurbanoğlu. Vaksinəsinin ikisini də vurdurmuşam. Mən xalqıma müradə edirəm ki, hamı yenəsini vurdursun. Dədəmin görürsün, xeyri var ki, ziyanı yoxdur. Evdəki balalarınızı qoruyursunuz, ailəni qoruyursunuz, bütün vətəndaşlarımızı qoruyursunuz. Vaksin vurdurmuşsunuz mu? Bəli, bəli. Təxmin nə qədər olar? Artıq ay yarım keçir. İkinci vaksindən ay yarım keçir. 2 aya yaxındır vurdurmuşam. İkinci... Bəs əks təsir olun mu? Xeyr, qətiyyən. Qətiyyən, əks təsiri də yoxdur. Gözəl də effekt verir. Hamıya da xahiş edirəm ki, belə millətimiz adından bir nəfər kimi. Hamısı vaksin vurdursun. Bəli. İki dozan ikisində? İkisində. Təxmin nə zaman vurdurmuşsunuz? Haradasa bir aya yaxındır. Bir ay, bəlkə də 2 aydır bu belənsi. Özünüzdə hər hansısa bir... Xeyr. Xeyr. Normalinə qaydasında. Mən onu bilirəm ki, onun xeyri var, ziyanı yoxdur. Yəni, mən sizdə təngə nəfəs olurdum, açıq idim kür qurağında, gəzəndə, bir çoxlu gəzəndə. Özü səhər-səhər tezdən gəzirəm. Evet. O baksindən sonra, ikinci baksindən o təngə nəfəsi də gedib məndə. Özümə də çox gözəl hiss eləyirəm və hamıya da xahiş eləyirəm. Gedin bu dərd daladan qutarsın, bir dəfə bütün xalq rahat istirahat eləsin, istədiyi yerə də gedə bilsin.
Vaksin vurdurmuşsunuz? Ha, içinde. İki dozanda. İki dozan içinde. Her hansı bir yan tersir olur mu? Bir iki gün dincikti sonra yok. Yani başka eks? Yok, olmadı. Ne zaman vurdurmuş tahmini? Üç ay içinde öttü, üç ay dördü öttü. Özünüzü necə hiss edirsiniz? Yaxşı. Şuradan.